Grapefruitin şərbəti nədir və hansı hallarda istifadə olunur? Tərkibi aşağıdakılardan ibarətdir. 5 ml şərbətin tərkibində 250 mg inosin pranobex vardır. Farmakoterapevtik qrupu birbaşa təsirli virus əleyhinə preparatlara aiddir. İstifadəsinə dair göstərişlər aşağıdakılardan ibarətdir. Grapefruitin şərbət ilk növbədə 3 yaşdan 6 yaşa qədər uşaqlar üçün aşağıdakı hallarda göstərişdir. 1 və ya 2 növ sadə herpes virusları ilə törədilən dəri və silikli qırşalar infeksiyaları, yəni yarım kəskin sklerozlaşan panensefalit, immunitetlər zəif olan şəxslərdə yuxarı tənəffüs yollarının residivləşən infeksiyalarının əlavə müalicəsində istifadə olunur. 6 yaşından yuxarı bədən çəkisi 21 kg-dan artıq olan pasientlərdə qrapefruitin preparatının tabletindən istifadə etmək məqsədə uyğundur. Bu tabletləri istifadə etməzdən bilavasitə əvvəl ehtiyac olduqda çeynəmək, xırdalamaq və ya bir qədər suda həll etmək olar. Hər bir dərman preparatında olduğu kimi, qrapefruitin şərbətində əks göstərişləri, xüsusi göstərişlər və ehtiyat tədbirləri mövcuddur. Video maarifləndirmək məqsədi ilə hazırlanmışdır. Reklam xarakteri daşımır. Videonu hazırladı Haşım Orucov. Kanalıma abunə olub, videolarımı bəyənib paylaşmaqla mənə böyük dəstək ola bilərsiniz. Əvvəlcədən təşəkkür edirəm.